Salam, hər vaxtınız xeyir olsun. Kristal Abşeron 1-deyik, Köhnə Bazarın yanında, Xırdalanda. Burada yeni bir iki otaqlı bina evini çıxıb satışa. Bu ev kredit yolu ilə satılır və tək şəxsiyyət vəsiqəsi ilə birbaşa yeni alıcının adına sənədləşdirilir. 62 kvadrat metrdən ibarətdir və klassik iki otaqlı mənzildir. Bu gördüyünüz bunun demək qonaq otağıdır. Bax, bu qonaq otağıdır. Bir qonaq otağı, yataq otağı və mətbəxdən ibarətdir. Evdə kombinin radiatorları, kombinin aparatı, bu mətbəxidir. Kombinin aparatı, hamam tualetdə olan bütün aksesuarlar hamısı şirkət tərəfindən pulsuz quraşdırılır. Bax, bu mətbəxidir. Burada mətbəxi yerləşir. Bura mətbəxdir. Daha sonra keçək, burada yerləşir sanitar qovşağı. Bütün aksesuarlar burada quraşdırılıb təhvil veriləcək. Hələlik yalnız duş kabinası qoyulub, amma bütün aksesuarları quraşdırılıb təhvil veriləcəkdir. Burada isə iri yataq otağı yerləşir. Kifayət qədər ölçüləri normaldır bu yataq otağının. Mənzildə yaşayış olmuyor. İlkin ödəniş 23 min manat ödəməklə siz bu mənzilə sahib ola bilərsiniz. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə ola bilərsiniz. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun.